Səfərbərlik və hərbi xidmətə çağırış üzrə Dövlət Xidməti Azərbaycan Gənclər Fondu ilə birlikdə Qobustanda vətənin müdafiəsinə hazıram divizi ilə kütləvi tədbir keçirib. Orta məktəblərin yuxarı sinif şagirdlərinin, gənclərin, ictimaiyyətin iştirakı ilə Qobustan rayon Gənclər Mərkəzində keçirilən tədbirdə Səfərbərlik və Hərbi Xidmətə Çağırış üzrə Dövlət Xidməti Aparatının şöbə rəisi Polkovnik Niyaz Məmmədov çıxış edərək görüşün məqsədi haqqında ətraflı danışıb. Bildirib ki, bu kimi tədbirlərdə müstəqil dövlətçiliyimizin əsas atributlarından olan Azərbaycan Silahlı Qüvvələrinin əldə etdiyi nailiyyətlər, güclü ordu quruculuğu prosesinin əhəmiyyəti ictimaiyyətin diqqətinə çatdırılır. Bundan əlavə, vətənin müdafiəsinə hazıram divizi ilə kütləvi tədbir, qəhrəmanlıq nümunələrinin təbliği, vətənə, xalqa və dövlətçilik ideyalarına hörmət hisslərini gücləndirmək, gənc nəsli milli dövlətçilik ruhunda tərbiyə etmək məqsədi daşıyır. Gənclər Fondunun nümayəndəsi Ramil Məmmədov respublikamızda gənclər siyasətinin səmərəli nəticəsinə toxunub. Şəhid ailələrinin üzvləri, müharibə veteranları onlara göstərilən dövlət qayğısından danışaraq, gənc nəslin nümayəndələrinə vətən uğrunda canından keçən oğul və qızlardan nümunə götürməyi tövsiyə edib. Tədbirdə şəhid ailələrinin üzvlərinə, gənclərin çağırışa qədər hazırlığı fərnini tədris edən müəllimlərə, eləcə də bu dərslərdə fəal iştirak edən şagirdlərə təltiflər təqdim olunub. Sonda hərbi vətənpərvərlik mahnılarının mahir ifaçısı Şəmistan Əlizamanlı və rayonun öz fəaliyyət kollektivlərinin üzvləri bədii proqramla çıxış edib.